Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Əlilliyin müəyyən olunması səlahiyyəti Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən alınıb Səhiyyə Nazirliyinə verildi. Ona görə əlilliklə bağlı bu nazirliyi ittiham etmək lazım deyil. Bu fikirləri parlamentin bugünkü iclasında millət vəkili Aqil Abbas səsləndirib. O bildirib ki, sanki Səhiyyə Nazirliyi süddən çıxmış ağ qaşıqdır. Stat, Azərbaycanda Səhiyyə Nazirliyi heç öz işini görə bilmir. Nazirliyin yerlərdəki baş həkimləri güya əlilliyin müəyyən olunmasına həyata keçirirlər. Ümumiyyətlə, Azərbaycanda Səhiyyə Nazirliyi yoxdur. Statın sonu. Deputatın bu sözlərinə spiker Sahibə Qafarova etiraz edərək Səhiyyə Nazirliyinin əlindən gələni etdiyini bildirib. Həmçinin Azərbaycanda Səhiyyə Nazirliyi yoxdur fikrinin isə yanlış olduğunu vurğulayıb. Şəhid general-mayor Polad Əşimovun adını daşıyacaq küçə müəyyənləşdi. Belə ki, Qəbələ şəhərinin ikinci ən böyük küçəsinə Polad Əşimovun adı verilib. Şəhidlər xiyabanı da məhz bu küçədə yerləşir. Artıq söz gedən küçəyə ünvan lövhələri də vurulub. Məsələ ilə bağlı şəhid general-mayor Polad Əşimovun anası Səmaya Həşimova da münasibət bildirdi. Belə ki, Səmaya xanım oğlunun adına Bakı şəhərində də küçə verilməsinin tərəfdarı olduğunu deyib. Stat, mən oğlumun adına Bakıda küçə verilməsini istəyirəm. Onsuz da biz Qəbələdənik. Orada oğlumun adına küçə verilsə də, verilməsə də hamı bizi tanıyır. Mən Bakı ərazisində də küçə istəyirəm. Biz indiyə kimi nə isə istəməmişik. 52 ildir ki, Sumqayıtda yaşayırıq. Bundan sonra da istəməyəcəm. Ancaq ana kimi oğlumun adına Bakıda küçə verilməsini istəyirəm. Qeyd edək ki, Prezident İlham Əliyev Polad Əşimovun xatirəsinin əbədiləşdirilməsi üçün Qəbələnin küçələrinin birinə onun adının verilməsi və digər müvafiq tədbirlər barədə tapşırıqlar vermişdi. Qəbələnin Vəndam kəndində anadan olan general-mayor Polad Əşimov ilun 13-dən 14-ünə keçən gecə Ermənistanın törətdiyi təxribat nəticəsində şəhid olub. Keçmiş deputat Gülər Əhmədovanın qanunsuz silah saxlamaqda təqsirləndirilən oğlu Toğrul Əhmədovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Belə ki, işə Nərmanov rayon məhkəməsində hakim Samir Məmmədovun sədrliyi ilə baxılıb və hökum çıxarılıb. Hökmə əsasən Toğrul Əhmədov 2 il müddətində azadlıqdan məhrum edilib. O, cinayət məcəlləsinin 228.1-ci qanunsuz silah saxlama maddəsi ilə təqsirli bilinib. Qeyd edək ki, 1987-ci il təvəllüdlü Toğrul Fikrətoğlu Əhmədov Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi əməkdaşlarının fevral ayında keçirdikləri xüsusi əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılıb. Onun idarə etdiyi BMW markalı avtomobilinə baxış keçirilən zaman 1 ədəd Glock 19 markalı tapanca, 2 ədəd patron darağı və 38 ədəd patron aşkar edilərək götürülüb. Avqustun 9-unda Azərbaycan ordusunun təlim hissə və bölmələrində gənc əskərlərin and içmə mərasimi keçiriləcək. Müdafiə Nazirliyindən verilən məlumatda Nazirlər Kabineti yanında operativ qərargahın koronavirus infeksiyasına qarşı mübarizə ilə bağlı müvafiq qərarın əsasən Azərbaycan ordusunun şəxsi heyətinin təhlükəsizliyini təmin etmək və hərbi qulluqçuların yoluxmasının qarşısını almaq məqsədi ilə valideynlərin Eləcə də ictimaiyyət və kütləvi informasiya vasitələri nümayəndələrinin and içmə mərasimlərində iştirakının qadağan olduğu bildirilib. Azərbaycan Livana 1 milyon dollar məbləğində yardım ayırıb. Müvafiq sərəncamı Azərbaycanın baş naziri Əli Əsədov imzalayıb. Göstərilən məbləğ 2020-ci il dövlət büdcəsinin ehtiyat fondundan ayrılacaq. Yardım avqustun 3-də Beyrut limanında baş vermiş partlayışın nəticələrinin aradan qaldırılmasında Livanın humanitar ehtiyaclarını nəzərə alaraq ayrılıb. Son məlumatlara görə faciə zamanı ən azı 137 nəfər həlak olub, 5000-dən çox adam yaralanıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.